Qonağımız isə təbii ki, Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin məsləhətçisi Elnarə Quliyeva. Elnara xanım, xoş oldu sizi görmək. Sabahınız xeyirli olsun. Yeni mövsümümüzdə sizi görməyimizə çox şadıq. Buyurun, gəlin. Mən sizi Könül xanımın yanına yola salacağım. Böyük məmnuniyyətlə istəyərdim ki, orada dayanasız, söhbətimizə başlayaq sizinlə bərabər. Sabahınız xeyirli olsun, xoş gəldiniz. İlk öncə necədir studiya, bəyəndiniz? Studiyanız çox gözəldir, rəngarəngli insana pozitiv enerji verir səhər tezdən. Xeyirli uğurlu olsun yeni studiyanız. Çox sağ olun, təşəkkür edirik və xeyirli uğurlu olsun deyə biləcəyimiz başqa bir məsələlər də var. Bunlar təbii ki, verilişlər, proqramların artmasıdır. İstədiyilə bu mövzu haqqında bizə məlumat verəsiniz. Baxaq görək, Azərbaycan televiziyası, Mədəniyyət kanalı və Mədəniyyət Nazirliyinin birgə layihələri hansılardır? Yeni mövsümdə hansı layihələr gözlənilir? Bilirsiniz, mövcud vəziyyətlə bağlı mədəniyyət müəssisələrində çalışan mütəxəssislərdən informasiya texnologiyalarından daha səmərli istifadə etmə, daha aktiv şəkildə istifadə eləmək, eyni zamanda internet portallarından daha səmərli istifadə eləmək və bu şəkildə insanların mədəni təmas qurmağa tələb edir. Biz ötən mövsümə nəzər yetirsək, bizim çox onlarla sayıla biləcək uğurlu layihələrimiz oldu. Onlardan biri Mədəniyyət kanalı və Mədəniyyət Nazirliyinin birgə layihəsi, bizi birləşdirən Mədəniyyət layihəsi oldu. Hansı ki, bu layihə incisənətimizi, insanları milli incisənətimizə, mədəniyyətimizə bir addım daha yaxın etdi. Eyni zamanda mədəniyyətə tövbə verən bizim ustadlarımızın, karifelərimiz haqqında informasiyanı geniş auditoriyaya təqdim edirdi. Daha sonra bizim Azərbaycan aşıqları, muğam ustadları bu kimi maraqlı layihələr oldu. Yeni mövsümdə də təbii ki, mədəniyyətə tövbə verəcək, onun təbliğatında xüsusi rol verən bu kimi layihələr mütləq şəkildə yeni bir formatda təqdim olunacaqdır. Yəni bu layihələr ümumiyyətlə sənət adamlarının da xüsusi bir zövq verir və ümumiyyətlə o pandemiya dövründə bizi birləşdirən mədəniyyət verilişində mən də bir günlük aparıcı olaraq dəvət olunmuşdum və orada olan insanlar pandemiya dövründə, yəni bütün günü o sənətlə məşğul olan insanların birdən-birə evə qapanması sanki onlarda bu verilişlə bağlı yeni bir ruh yaranmışdı. Yəni onlar öz fikirlərini bölüşdülər, insanlara öz fikirlərini çatdırırdılar, hansı işlərlə məşğul olurdular. Yəni bu layihənin çox böyük önəmi var idi. Amma yeni mövsümdə istərdim ki, Elnara xanım toxunar ki, məhz hansı layihələr tamaşaçılarımıza təqdim olunacaq, o bilsinlər. Bəli, əsasən yeni mövsümdə bizdə mədəniyyət mərkəzləri üzərində yeni modellərin qurulması nəzərdə tutulur. Burada daha yeni strategiyaların yaranması, özünü inkişaf üzərində mədəniyyət mərkəzi modellərinin qurulması daha öndə olan bir məsələdir. Eyni zamanda bir vacib bir məsələyə toxunmaq istəyirəm. Bilirsiniz, son günlərdə yeni bir abidələrimizin qorunmasına bağlı yeni bir kampaniya başladıldı Mədəniyyət Nazirliyi yanında. Mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidməti tərəfindən bilirsiniz, işğal altında olan bizim torpaqlarımızda bizim mədəniyyət tarixi abidələrimiz vardır. Bunların artıq pasportları hazırlanmağa başlayıb, ilkin olaraq 15 tarixi abidələrimizin pasportları hazırlanıbdır. Bura aşağı və yuxarı Göfər Ağa Məscidi, Ağdam Məscidi, daha sonra Gəncəsər Manastırı bu kimi tarixi abidələrimizi biz deyə bilərik, qeyd edə bilərik. Bilirsiniz, burada daha önəmli bir məqama toxunmaq istəyirəm ki, ictimaiyyətin maarifləndirilməsi istiqamətində də işlər görülməyə başlayıbdır. Yəni, hər bir Azərbaycanlı, özünü Azərbaycanlı hiss edən şəxs bunların qorunmasında məsuliyyət hissi daşımalıdır və bununla bağlı artıq maarifləndirilmə işlərinə də başlanılıbdır Nazirlik tərəfindən. Bunu ictimaiyyətlə bir yerdə, yəni köməkli şəkildə bütün gücümüzü səfərbər eləməliyik ki, tarixi abidələrimiz təmiz saxlansın. Bizim Bakı kəndlərində köhnə tarixə yəni əsaslanan hamamlarımız vardır. Məsələn, onları təmizlənməsi işləri artıq başlanılıbdır və yəni, ətrafdan onu, da qorunması. Bu fikirlər onu təsdiqləyir ki, tamaşaçılar Mədəniyyət kanalını izləsinlər. Çünki bütün bu layihələri Mədəniyyət kanalı işıqlandırır, daim işıqlandırır. Yəni 24 saat ərzində bax bu cür verilişlər mədəniyyətimizlə bağlı, mədəniyyətimizin tarixi ilə bağlı, tarixi məqamlarla zəngin olan verilişlərimiz var ki, nəinki Azərbaycan mədəniyyəti, hətta dünya mədəniyyəti incilərindən də biz verilişlər tamaşaçılara təqdim edirik. Bəli.
mütləq şəkildə. Düzdürmü? Və bilirəm ki, artıq muzeylər fəaliyyətə başladı və bu muzeylərin fəaliyyətində də yeniliklər var. Yəni, bu yenilikləri biz artıq bir neçəsini bilirik, sujetlər hazırlayırıq və inanıram ki, artıq sizinlə bərabər biz səhər çağında tez-tez görüşməyə başlayacaq mütəmadi olaraq. Çünki artıq əgər yeniliklər varsa, muzeylər çalışırsa, deməli biz də işləyəcəyik, biz də çalışacaq. Və mən böyük məmnuniyyətlə istərdim ki, Elnara xanıma təşəkkürümüzü bildirək. Bəli, xoş gəldiniz bir daha. Çox sağ olun, təşəkkür edirəm.